Dincəlmək üçün bu dəfə Misirin Şarm Əl-Şeyx şəhərinə yollanan Aynişan Quliyeva orada bir çox sərgüzəşlərlə üzləşib. RTV Axşamaza istinadən xəbər verir ki, tətil fotolarını Instagramda paylaşan Aynişan Misiri çox bəyəndiyini qeyd edib. Misir çox fərqlidir, çox zehirlidir və bütün günü yuxum gəlir deyə Aynişan paylaşımında qeyd edib. Həm diving, həm də safari turuna çıxan Aynişan Misirdə başına iş gəldiyini də deyib. O, safari turunda ciddi problemlə üzləşdiyini qeyd eləsə də, nə baş verdiyini açıqlamayıb. O, sadəcə hadisənin səbəbkarının yol yoldaşı, aparıcı Nərmin Knyazın səbəb olduğunu vurğulayıb. Nərmin hər şeyi etiraf eləyəcək. Xahiş eləyirəm, yazın, tələb eləyin o etirafı. Xalq bilməlidir ki, bu videodan sonra başıma nə oyun açıb Nərmin deyə Quliyeva bildirib.